صل على محمد وآل محمد. اللهم على الكبرياء والعظمة. Ölkənləri yerində olduğu kimi Quba sakinləri də müqəddəs Qurban bayramını qeyd ediblər. Oktyabrın 16-sı səhər saatlarında mərkəz məscid olan Ərdəbil məscidində bayram namazı qılınıb, dualar oxunub. Namazdan sonra qurbanlıq heyvanlar kəsilərək şəhid və imkansız ailələrə paylanılıb. Qafqaz Müsəlmanları İdarəsinin Şimal bölgəsi üzrə nümayəndəsi Naib Səttarovun sözlərinə görə bayram günü ümumilikdə 100-dən artıq ailəyə qurban əti verilib. Bugün gördüyümüz kimi rayon icra hakimiyyətinin başçısı tərəfindən məscidlərimizə qurbanlıqlar göndərilib və müəyyən ehtiyacı olan insanlar həqiqətən burada qurbanlıq gözləyirlər ki, öz nəzir paylarını götürüb aparsınlar və bir neçə vaxt bundan qabaq gördüyünüz ki, burada bayram namazı qılındı. Xalqımızın, millətimizin rifahı naminə, gələcəyimizin daha xoş keçməsi üçün Allaha dualar olundu və bu bayramın özünün bir cəhətdən də bu mənasıdır ki, insanlar nə qədər bir-birinə məhəbbətlə yaxınlaşır, nə qədər bir-birinə məhəbbətlə, təbəssümlə görüşür, hamı bir-birinə bayramlaşır, küsülülər barışır. İlahiyyat Salimin fikrincə, kəsilən qurban ilk növbədə ehtiyacı olan kəslərə, imkansız ailələrə paylanmalıdır. Məkkədən gəldin özün, yıx füqəranı başıva, gözləmə rütbəyi ünvanı və dünyaya görə, müstəhəq evlərə təqsim elə qurban payıvı, pozma bica səri səhmanı və dünyaya görə, elə övrət ki, evində böyüdür 6 yetim. Yəni, burada bu şairin gözəl bu şeirində bir hikmət var ki, qurbanlıq kəsəndə onu müstəhəq evlərə, ehtiyacı olan evlərə, fəqir ailələrə verilməlidir və qurbanlıq üç hissiyə bölünməlidir. Qohum əqrabadır, imkansızlardır və bir də qurban kəsənin özünə çatmalıdır və qurban sağlam və salim olmalıdır. Xatırladaq ki, Ərdəbil məscidi ilə yanaşı şəhərin digər üç ibadət evində də qurbanlar kəsilib. Şəhid və imkansız ailələr daim onlara göstərilən diqqətə görə minnətdarlıqlarını bildirərək müqəddəs qurban bayramı günündə dövlətimizə, millətimizə daha da yüksək zirvələrə ucalması üçün Ulu Tanrıya dualar ediblər. Yəni, bu qurban kəsilib, yəni kimsəsizlərə, yəni fəqir-füqəraya, yəni evində inanın ki, yəni çatdıra bilməyənlərə, yəni bu iş kömək olunur, doğrudan da bunu alqışlamağa dəyər. Bugün həqiqətən də bunu təşkil edən bizim hörmətli nümayəndəmiz Hacı Naibin rəhbərliyi ilə bu iş həyata keçirilir və başqa nümayəndələrin həyatı ilə həyata keçirilir. Bugünü biz alqışlayırıq. Qurbanlıq əti verirlər bizə, hər il gəlirik. Allah canından sağ eləsin, Allah kömək olsun. Hər il olduğu kimi bu il dənənəyə uyğun olaraq Qusar Bələdiyyəsinin təşkilatçılığı ilə 150 nəfərdən ibarət az təminatlı ailələrə Qurban bayramı münasibəti ilə sovqatlar paylanılıb. Qusar Bələdiyyəsinin sədri Əlfəddin İbrahimovun sözlərinə görə şəhid ailələrinə, Qarabağ əlilərinə, o cümlədən imkansız ailələrə həm qurban, həm də gündəlik istifadə edilən ərzaq məhsullarından hazırlanan bayram sovqatı verilib. Qeyd edək ki, bayram münasibəti ilə bölgənin digər rayonlarında da əhaliyə qurban payları paylanılıb. Şabranda 300, Siyəzən və Xaçmazda isə 600 ailə bayram sovqatı ilə təmin edilib.